Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Saray qəsəbəsində bu ev çıxdı satışa, yerləşmə yeri də bu Sumqayıtdan gələndə Tərlan Şaldıq Sarayına çatmamış, dönürsüz sola. Bakı tərəfdən gələndə Tərlan Şaldıq Sarayını keçəndən sonra dönürsüz sağa. Bu ətraflı izah edirəm ki, biləsiniz. Fərdi yaşayışdır, yəni bunu alıb qeydiyyata düşə biləcəksiniz. Yəni kubça alıb qeydiyyata düşə biləcəksiniz. Torpağı fərdi yaşayışdır. Kanalizasiyası mərkəzi kanalizasiyadır. Sayğaclar heç sayğaclar hamısı qaydasındadır. Yolla məsafə nə qədər olar? Yolla məsafəsi də 100 metr olar olmaz. Çox yola yaxın, həqiqətən yaxın yerdir yola. Gələndə görəcəksiniz. Asfaltdan düşəndə də elə asfaltdan düşürsünüz, sonra dönürsünüz bu həyətə. 54.000 manatadır. 2 otaqlı evdir. 2 sotun içində 2 otaqlı evdir, amma böyük evdir. Kvadratı bir balaca böyüdür. 54.000 manata satışa çıxarılıb, qiymətindən qəti narahat olmayın, ev sahibi özü endirim eləyəcək. Mərkəzi kanalizasiyasının trapı da var, bax. Qapının boya-boy trapdır. Bir də baxın, evin sağ-sol tumbaları, bax belə abisovkadır. Buranı da göstərir. Qapısını gördünüz darbasan. Bax, burada da abisovkadır. Hasarın qıraqları da abisovkadır, görürsünüz. Yerdə abisovkadır. Evin bax bu kantlarını görürsünüz. Kantlar da abisovkadır, sokol da abisovkadır. Bax beləcə. Evin dörd bir tərəfində də fırlanmaq olur. Məsələn, bax gəlirik buradan. Bax hasarın üstündə də bax belə bir şeylər düzüb, görürsünüz. Bax gəldik bura. Bir dənə buranı zəhmətimizə göstərin. Görürsünüz. Evin dörd bir tərəfinə rahat şəkildə fırlanmaq olur. 54.000 manatdan ev sahibi özü endirim eləyəcək. Siz gəlin, baxın, ev sahibinin özü ilə danışın. Hər otağa da bir dənə havalandırma qoyub, görürsünüz. Hava oynamaq üçün yer qoyulub. Fazmal 1.80-dır, hə? Onda aşağısı da var da. Hə, bax, piləkənə bax, belə peri ilə vurub dəmirdən. Bir dənə gəlin, buranı da göstərək. Bax, buradan da ara məsafəsi var. Pəncərələrimiz kalite pəncərədir. Dörd bir tərəfinə bax, belə ramkalarla ramkaya alınıb, abisovka ilə. İndi gəlin görün, evin içərisində nə var? 1, 2, 3, 4, 5 daş kürsülü. Sonra gəlib daxil oluruq evimizin içərisinə. 54.000 manatlıq evdir, bax bu. 54.000 manatdan endirim olunacaq. Böyük bir koridordur. Böyük bir koridordur. Gəlin birbaşa qonaq otağına baxın. Bu zalıdır, yəni qonaq otağı, baxın. Belə bir zaldır, geniş zaldır. Təzə evdir, yəni yaşayış olmuyor. Təp-təzə evdir. Burada bir qonaq otağı idi, burada bir yataq otağı. Görürsünüz, böyükdür. Hamısı kvadratı böyükdür, balaca otaq yoxdur burada. Amma 2 otaqlı evdir. 2 otaqdan əlavə mətbəx də var. Bax, bu sanitar qovşağını qoy göstərək. Sanitar qovşağına baxın, bütün aksesuarları qurulub. Moydadır, nə bilim, şişirkasıdır, unitazdır, hamısı hazırdır. Burada mətbəximizdir. Gəl mətbəxə baxaq. Mətbəximizdə də demək olar ki, hər şey hazırdır. Aspirator, qaz peçin, mebelimiz var. Demək olar ki, burada nə qalıb? Kombi radiator qalıb. Radiatorları bağlayırsınız bura, hazırdır yeri. Bir dənə də kombi qoyursunuz. Və sonra ev hazır vəziyyətdədir. 54.000 manatadır. Qiymətindən narahat olmayın. Özü endirim eləyəcək. Bir də təkrar edirəm. Tərlan Şaldıq Sarayından, Bakıdan gələndə Tərlan Şaldıq Sarayından biraz gedirsiniz Sumqayıta tərəf, dönürsünüz sağa. Əsas yoldan sağa dönəndə 100 metr məsafəsi var. Sumqayıtdan gələndə Tərlana çatmamış, dönürsüz sola. Bax, belə izah edim. 2 sotun içində 2 otaqlı evdir, böyük kvadrat evdir, fərdi yaşayışdır. Bu evi alıb, kubça alıb, qeydiyyata düşə biləcəyiz evdir. Başqa nə qaldı? 54.000-də ev sahibi, 54.000 manata satışa çıxarılıb. Özü endirim eləyəcək ev sahibi özü. Sağ olun.